Bismillahir Rahmanir Rahim. Çalış bu dünyada yaşayarkən dinarın, dirhemin, pulun, malın, dövlətin qulu olma. Çünki əgər onun qulu olarsansasa böyük bir xəsarət içində olarsan. Çünki Rasulullah sallallahu alayhi və sallam belə buyurub: "Taiso abdu'd-dinar, taiso abdu'd-dirham." Dinara, dirhəmə qul olan şəxs Dinara və dirhəmə ibadət edən şəxs, onu özünə rəbb seçən şəxs hələk olmuşdur. Bahalı paltalların peşində olan, bahalı paltallara ibadət edən şəxs hələk olmuşdur. Həmin şəxsə mal mülk verildikdə həmin şəxs razı qalar. Ona mal mülk verilmədikdə isə qəzəblənər və razı qalmaz. Ona görə Malik ibn Dinar buyurub ki, dinar sözü iki sözdən cəmiğ olunub. Dinun və narun. Din və od. Əgər hər hansı bir şəxs həmin bu dinarı, yəni pul vahidini, hər hansı bir pul vahidini dinarı haqqınca qazanarsa, ona haram qatmazsa və onun haqqını verərək halal yolla əldə edərsə, öz dinini qormuş olur. Və haqqınca qazanmazsa o zaman özünə od qazanmış olur və cəhənnəmi qazanmış olur. Və ona görə dinar sözü iki sözdən gəlib. Dinun və narun. Din və od.